Allahın bütün təlimləri dərin və əzəmətlidir. Allahın təlimlərinə görə, Xristiyan bu dünyada lütfkar və salih yaşamasa xilas ola bilməz. Buna görə də evdə özünüzü yaxşı aparmalısınız və işləyənlər iş yerindəki bütün həmkarlarına lütf göstərməyə çalışmalıdırlar. Salih və fəzilətlə yaşamaq axmaqların edə biləcəyi bir şey deyil. Biz Allahın bütün təlimlərinə əməl edirik və bu, Allah Elohimin təlimidir. Buna görə də biz yalnız Allah Elohimin verdiyi təlimlərə uyğun hərəkət etməliyik. Gəlin Matta kitabının 5-ci fəslinin 20 ayəsinin təliminə nəzər salaq. Sizə bunu deyirəm, əgər sizin salihliyiniz ilahiyyatçılarla fariseylərin salihliyindən artıq olmasa, nə baş verəcək? Səmavi padşahlığa əsla girə bilməzsiniz. Bu sözlər də Allahın buyurduğu əmrlərdir. Bu sözlər mütləq əməl etməli olduğumuz sözlər deyilmi? Gəlin 1. Timoteyə 6-cı fəsildən daha bir ayəyə baxaq. 6-cı fəsil 3 ayədə belə yazılmışdır. Kim yad təlimlər yayıb Rəbbimiz isə Məsihin sağlam sözləri ilə və möminliyə uyğun təlimlə razı deyilsə, başqa sözlə, kimsə Allahın təlimlərini həyata keçirmək üçün səy göstərməzsə və ürəyini onlara yönəltməzsə, o adam, onlar nə cürdür? Qürurlanıb heç bir şey dərk etmir. Lakin, onlar nə ilə maraqlanır? Mübahisə və sözlərin mənası barədə dava yaratmaq xəstəliyinə tutulub. Bunların nəticəsi paxıllıq, münaqişə, böhtançılıq və bədgümanlıqdır. Nə cür düşüncə? Pozğun düşüncəli, həqiqətdən məhrum, möminliyi qazanc mənbəyi kimi zənn edən adamların fasiləsiz mübahisələridir. Allahın sözü ilə razılaşmayanlar və Allahın sözünü yerinə yetirmək üçün, səy göstərməyənlər üçün iman heç vaxt artmaz. Əməlsiz iman ölür deyildiyi kimi, ən kiçik şeyi belə həyata keçirməyə çalışanlar imanlarının hər gün alovlandığını görə bilirlər. Əgər kimsə Allahın sözündə belə deyilir, amma mən öz nəfsimə və inadkarlığıma görə yaşayacağam deyirsə, onda Allaha inanmağın nə mənası var? Biz Allahı axtarıb dərk etdikdən, sonra Allahın bütün təlimlərini prioritet hesab etməli və bu dünyada hər şeydən əvvəl onları həyata keçirməliyik. Beləliklə, bütün dünya həqiqətən bunlar Allahın verdiyi təlimlərə görə səylə yaşayan və iman həyatında çalışqan olan insanlardır deyə bildikdə, yalnız o zaman dünya əhli arasında həmd və ehtiram görəcəklər peyğəmbərliyi yerinə yetər. Ata və anaya sevinc bəxş edən, işığın və duzun rolunu yerinə yetirən və müjdənin yayılmasına töhfə verən, nümunəvi bir xristiyan kimi həyatınızın qalan hissəsini, mükəmməl yaşamağınızı xahiş edərək xütbəni yekunlaşdırmaq istərdim. Çox sağ olun.